Azərbaycanlı şahmatçı Elmira Mirzayeva İngiltərə açıq çempionatının qalibi olub. Qafqaz İnfonun məlumatına görə 43 yaşlı Grossmeister İsveçrə sistemi ilə keçirilən turnirin sonuncu, 7-ci turunda qələbə qazanaraq lider Katarzyna Toma ilə xallarının sayını bərabərləşdirib. Qalibi müəyyənləşdirmək üçün tie-break oynanılıb. Rəqibini məğlub edən həmyerlimiz yekunda İngiltərə çempionu olub. Beləliklə o dünyaya və Azərbaycana səs salıb. Qeyd edək ki, Elmira Mirzayeva Rusiyada anadan olsa da, onun valideynləri əslən Gəncə şəhərindəndir. Təbrik edirik.